Əlilliyi olan şəxslərin sosial müdafiəsinin gücləndirilməsi Prezident İlham Əliyevin sosial siyasətinin əsas istiqamətlərindən biridir. Dövlət başçısının imzaladığı yeni fərmanlar bu istiqamətdə növbəti mühüm addım olmaqla əlilliyi olan şəxslərə verilən müavinətlərin, birinci dərəcə əlilliyi olanlara və sağlamlıq imkanları məhdud 18 yaşına da uşaqlara qulluq edənlərə Prezidentin aylıq təqaüdünün 2022-ci ilin əvvəlindən artılmasını nəzərdə tutub. Belə ki, əlilliyə görə müavinətlər 2022-ci ilin əvvəlindən etibarən birinci dərəcə üzrə 150 manatdan 220 manata, ikinci dərəcə üzrə 130 manatdan 180 manata, üçüncü dərəcə üzrə 110 manatdan 120 manata qaldırılıb. Beləliklə, son 3 ildə aparılan islahatlar nəticəsində əlilliyə görə müavinətlər birinci dərəcə üzrə 2,7 dəfə, ikinci dərəcə üzrə 3 dəfə, üçüncü dərəcə üzrə 2,3 dəfə artırılıb. Bu müavinətlərdən əlavə, ümumi səbəblərdən birinci dərəcə əlilliyə olanlar Prezidentin aylıq təqaüdü olaraq 130 manat ödənişlə təmin olunur. Müharibə, hərbi xidmət vəzifələrini yerinə yetirməklə və digər xüsusi səbəblərlə əlaqədar əlilliyi olanlar isə Prezidentin aylıq təqaüdü olaraq 1-ci dərəcə üçün 400 manat, 2-ci dərəcə üzrə 350 manat, 3-cü dərəcə üçün 300 manat ödənilir. Bu təqaüdlər cari ilin əvvəlindən növbəti dəfə olmaqla orta hesabla 50% artırılıb. 1-ci dərəcə əlilliyi olan şəxslara qulluğa görə Prezidentin aylıq təqaüdü isə 60% artırılaraq 2022-ci ilin əvvəlindən 80 manata çatdırılıb. Beləliklə, müharibə və digər xüsusi səbəblərlə qədər əlilliyi olanlar pensiya almadıqda müavinət və təqaüd formasında ayda 1-ci dərəcə üzrə 700 manat, 2-ci dərəcə üzrə 530, 3-cü dərəcə üzrə 420 manat alırlar. Bu da 2019-cu illə müqayisədə dərəcələr üzrə müvafiq olaraq 2,5 dəfə, 2,2 dəfə və 2,2 dəfə çoxdur. Həmin kateqoriyaya aid əlilliyi olan şəxslər əmək pensiyası aldıqda orta hesabla aylıq 1-ci dərəcə üzrə 915, 2-ci dərəcə üzrə 845, 3-cü dərəcə üzrə 610 manat alırlar. Bu məbləğlər isə 2019-cu illə müqayisədə dərəcələr üzrə müvafiq olaraq 70%, 81% və 97% çoxdur. Ümumi səbəbdən əlilliyi olan şəxslər üzrə sosial ödənişlərdə isə son 3 ildə bu artımlar dərəcələr üzrə müvafiq olaraq 50, 59 və 112% təşkil edir. Sağlamlıq imkanları məhdud 18 yaşına qədər uşaqlara müavinət isə 150 manatdan 220 manat, 200 manata çatdırılıb. Onlara qulluğa görə 2019-cu ildə Prezidentin aylıq təqaüdü üzrə təsis olunub ki, yeni fərmanla həmin təqaüd də ilin əvvəlindən 60% artımla 50 manatdan 80 manata çatdırılıb. Peşə hazırlığı iş axtaran və işsiz şəxslərin əmək bazarının tələbatına uyğun olaraq təhsil müəssisələrində ixtisasa, peşəyə və ya yeni ixtisasa yiyələnmək üçün yenidən hazırlıq, ixtisas artırma istiqamətində təhsil almasıdır. İşsiz şəxslərin, habelə il ərzində müvafiq inzibati ərazi vahidi üzrə peşə hazırlığına cəlb olunan işsiz şəxslərin 20%-dən çox olmamaq şərti ilə iş axtaran şəxslərin peşə hazırlığı ödənişsiz təşkil olunur. Peşə hazırlığının təşkili zamanı 3 ildən artıq işləməyənlər, peşəsi olmayan şəxslər və şəhid ailəsinin üzvləri üstün hüquqa malikdirlər. Peşə hazırlığı aldığı dövrdə şəxsə minimum aylıq əmək haqqı məbləğində, yəni 300 manat məbləğində təqaüd verilir.